Elhamdülillahi Rabbil alemin, bari'il helâiği ecmain, ba'isil enbiyâi vel mursalin, hâlıq-ı semâvâti vel arazin, sümme salatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi gulubina ve şefii'i zunubina, habibina, habibil alemin, ebil qâsimi Muhammed. Allahümme فلعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. قال إمامنا جعفر الصادق عليه السلام لرجل من أهل توس: سيخرج من صلبي رجل يكون رزا لله في سمائه ولعباده في أرضه، يقتل في أرضكم بالسم ظلما وعدوانا وَيُدْفَنُ بِهَا غَرِيبًا أَلَا فَمَنْ زَارَهُ فِي غُرْبَتِهِ وَهُوَ يَعْلَمُ أَنَّهُ إِمَامٌ بَعْدَ أَبِيهِ مُفْتَرَزُ الطَّاعِ مِنَ اللّٰهِ عَزَّ وَجَلَّ كَانَ كَمَنْ زَارَ رَسُولَ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَآلِهِ وَسَلَّمْ Salavat şişedir. Allahümme selamümme Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə, məscid əhlinə, səsimizi eşidən, bizi izləyən bütün dəyərli dostlara, qardaşlara, atalarıma, analarıma, mömin, qardaş və möminə, bacılarıma. Allahdan diləyək, Allah bu cümləni cümlə bəşəriyyət üçün xeyirli, ruzili, bərəkətli, xüsusilə də sülh və əmniyyət günü qərar versin inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların atalarına, analarına səbir versin. Bəli, Allah bu zəfərimizi, bu qələbəmizi daimi əbəd eləsin. Xalqımıza, millətimizə bir daha müharibə müsibətini, o acını yaşatmasın. Amma nə edək ki, bəzən qaçılmaz olur müəyyən. Döyüş zamanı, ya hərbi təlimlər zamanı, ya hava şəraitinə görə müəyyən qəza təqdir. Bildiyimiz kimi, sırağa gün kəskin hava şəraitinə və yolun o kəskin relifinə görə hərbiçilərimizdən 3 hərbi qulluqçumuz şəhid olmuşdu. Onlardan biri ilə qəsəbəmizdə dünənləri vida mərasimi oldu şəhidlər xiyabanında və bu gün də aldığımız məlumata görə bir şəhidimiz də var. Vaxtı elan edilməyib. İnşallah ki, saatin deyərlər. Biz şəhidimizin evinə, ailələrinin ziyarətinə, başsağlığına getdik. Hələ gətirilməyib. Allahdan diləyək, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Allah onların ruhlarını bizə duacı qərar versin. Amin. Bəli, onlar şəhadətə yüksəlməsi ilə ölümün ən alisini fəth etsələr də, amma ayrılıq insan üçün ağırdır. Üzr istəyirəm böylərimdən, biz də valideynik, biz də insanıq. Bir anlıq İnsan öz övladını, balasını gözünün qabağına gətirəndə insani dəyər və keyfiyyəti, şəxsiyyəti yerində olan insan istənilən o xəbəri eşidəndə məyus olmaması, kədərlənməməsi mümkün deyil. Çünki insan əziyyət çəkir illərlə, övlad çətinliklə, yarı ac, yarı tox, isti, soyuq, amma bir gün onun o far verən vaxtı, bəhər verən vaxtı, onun o cür olması atı üçün, anı üçün doğrudan da ağır və çətindir, çox çətindir. O səbəbdən Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların atalarına, analarına səbir versin. Və bizi qoruyan, mühafizə edən o düşmənlə üzbəüz səngərdə bizi
O çətin şəraitdə qoruyan əsgərlərimizi ağla gələr-gəlməz xəta bəlalardan amanda saxlasın. Və bütün əsgərlərimizi sağ-salamət öz atalarına, analarına, doğmalarına, ailələrinə geri qaytarsın inşallah. Bildiyimiz kimi bugün cümə günüdür. Cümə Seyyidül Əyyamdır, günlərin ağasıdır. Və eyni zamanda da Səfər ayının həmin son cüməsi, həm də ilə son günüdür. Keçən gün rəhmətən lil aləmin olan Peyğəmbərimiz, Əşrəf-i kainat, Əfzəl-i məxluqat, Muhammed-el-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm. Peyğəmbərimizin şəhadəti və behiş cavanlarının ağası, ikinci imamımız, İmam Həsən əleyhissalamın şəhadətini qeyd etdik. Bugünsə Səfər ayının 29-u İmam Rıza əleyhissalamın, qərib ağa İmam Rızanın, o fəqrin, kasıbın həcci hesab edilən. Çünki bizə coğrafi baxımdan, ərazi baxımdan ən yaxını İmam Rıza əleyhissalam olduğuna görə adətən ən çox qərib İmam Rıza ziyarətinə gedərmişlər. Hətta yaşlılar Kərbəlaya 6 aya heç həcci təsəvvür eləmədikləri halda, amma Məşhədi, əvvəlki adı ki Tus olub, Xorasan və indi Məşhəd, gedib imamımızı ziyarət edərmişlər. Bugün də 8-ci imamımız İmam Rıza əleyhissalamın şəhadətidir. Mən bu şəhadət münasibəti ilə başda zəmanə imamımız İmam Zaman Ağaya və o cümlədən bütün əhl-i beyt sevərlərə, dünya müsəlmanlarına təsliyyət ərz eləyirəm. Allahdan diləyək, Allah onun qəbrini dünyada, şəfaətini də övvada hər birimizə nəsib eləsin inşallah. Bugün İmam Rıza əleyhissalamın şəhadəti ilə bağlı danışacaq. İmam Cəfər Sadiq əleyhissalamın kəlamı ilə sözümə başlamaq istəyirəm. Həzrət Tus əhlindən bir nəfər imamın yanında idi. 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalamın yanında idi. Çünki İmam Cəfər Sadiq əleyhissalam özü Mədinədə yaşayırdı və Mədinədə də qəbri də Bəqidədir də. Bəqi imamlarımız, 4 imamımız İmam Həsən əleyhissalam, İmam Zeynül Abidin, İmam Muhammed Baqir və İmam Cafer Sadiq. 4 imamımız Bəqidədir. Bəqi imamları ki deyərlər, Bəqidədir. İmamın İmaməti dövründə elmi imaməti ilə oğlunun bir gün məmun əleyhillərinə vəl əzab tərəfindən vəliəhd alınmasına görə Bağdada Tusa Nişapur əhvalatları filmində də bəlkə tarixində oxumusuz dəvətini elmi imamət ilə bildiyinə görə tarixdə yazırlar İsbatül Hüda 3-cü cild 233-cü səhifə bir də Mərhum Şeyx Səduq Əleyhirrəhmənin əmali kitabı var, 86-cı cil, deməli, məclis 11-ci hədis, bu qeyd etdiyim mənbə olaraq. Deyir, Tustan, indiki Məşəddən, bir nəfər bir kişi dövrün zamanın imamı İmam Cəfər Sadiq Əleyhissalamın ziyarətinə gəlmişdi. Çünki dostlar, necə indi qəbrinin ziyarətinə gedir? Uzaq diyarlardan imam sağ olanda can atırdılar ki, sağlığında gedib imamı neynəsinlər? Ziyarət eləsinlər, onun ziyarətinə nail olsunlar. Qalə Sadiq əleyhissalam li rəculin min əhli Tus. Deyir, o görüşə gələnlərin, ziyarətə gələnlərin içərisində Tus əhlindən bir kişi var idi. Bir nəfər də indiki Məşəd, Xorasan şəhərindən idi. İmam buyurdu ki, Səyaxrucu min sülbi Musəbni Cafer rəculun. İmam buyurdu, mənim nəslimdən, oğlum İmam Musəy Kazimin sülbündən. Bir nəfər, bizdən bir övlad, bir şəxs dünyaya gələcək. Yəkun rizən lillahi fi səmaihi.
Allah'ın ərşində, göyündə onu rıza adlandırarlar. Vəli ibadihi fi ərzi, yer üzərində də bütün yaratdığı bəndələr ondan razı qalar. Çünki İmam Rızanın ləqəbi adı Əlidir. Rıza, çünki dost da ondan razı idi, düşmən də. Elə bir şəxsiyyət idi ki, düşmən belə onun haqqında müsbət fikirdi idi, haqqında gözəl sözlər deyərdi. İmam buyurur ki, yuqtəli fi arzikum, bu tustan olan kişiyə deyir ki, mənim sülbümdən dünyaya gələn bu kişi, bu övlad sizin yerinizdə, ərazinizdə tusta qətlə yetiriləcək. Bissəmmi zülmən və ədvana, zəhər vasitəsilə ona zülm edilərək, ona ədavətcəsinə, düşməncəsinə zəhər vasitəsilə onu sizin ərazinizdə qətlə yetirəcəklər. Və yudfənu biha qəribən. Bizim heç birimiz onun yanında olmayacaq. O qərib tək tənha olaraq. Allah heç kimi qərib eləməsin. Görsən, adətən insanlar bu 28 il, 30 il təqribən civarında o ki, torpaqlarımız ki, azad oldu işğaldan, aramızda gedib ziyarət eləyənlər, biz özümüzdə həmd olsun Allah ömürdən vəfa qıldı, həmin ərəfələrdə ilə orada olduq, sonra da getmişik. O doğmalar ki, qəbirlərini ki, 28 il idi, bəzilərinin qəbri idi, bəziləri nəmlə, nişanla, təqribən illərlə orada yaşayıblar, bilirlər ki, buraydı. Necə həsrətlə gözyaşı axıdırlar? Yəni, onun daşının bir parçası. Mən hətta olar ki, vəsiyyət bəziləri ki, eləmişdi, biz burada öldük. Əgər bizdən sonra o torpaqlar azad olsa, bizi buradan çıxarıb, orada aparıb dəfn eləyərsiniz. Və yaxud da mən şahidi oldum, oradan torpaq gətirib atanın, ananın qəbrinin üstünə təsəlli olaraq ki, artıb torpaqlarımız azad olub. Görməsəndə ruhuva əyan ol. Bu kimi halların qərib qürbət, insan əgər öz evində belə ailəsi, övladı tərəfindən başa düşülməzsə, elə evində də qərib ola bilər. Əgər kəndində o anlaşılmazsa, kəndinin qəribi sayılar, ölkəsində də qərib ola bilər. Yəni, imam bu tustan gələn kişiyə deyir ki, onu ki, zəhər vasitəsilə qətlə yetiriləcək və orada qəribcəsinə dəfn. Yəni, imam zəvvarı baxımından qərib döyür. Əgər baxsaq, məsumlar içərisində İmam Rızanın zəvvarı qədər zahir ziyarət eləyən yoxdur. Əgər zəvvar baxımından qəriblik nəzərə çarpmaq olsa, bəqi imamlarından qərib yoxdur. Yəni, yanındasan, yaxınına gedə bilmirsən. Belə yürüşlə ziyarətinə əsl qərib olardılar. Amma qərib bu mənada ki, baxsaq, bəqidə dörd imamımız. Az öncə qeyd etdik. İmam Həsən əleyhissalam, İmam Zeynul Abidin, İmam Muhammed Baqir və altıncı imamımız İmam Cəfər. Dörd imam orada. Keçdik. İraq ərazisində, Kazimiyində İmam Musey Kazim və nəvəsi 9-cu imamımız İmam Muhammed Baqir bir qübbənin altındadır. Samirraya keçdikdə 10-cu imamımız İmam Əli Yənnəqi, İmam Hadi ki ləqəbidir və İmam Həsən Əskəri. Ta xanımı Nərcis də orada, xadimi də, 4 qəbri şərif var da orada. Keçsək Nəcəfdə İmam Əli əleyhissalam məsafə baxımından həm Kazimin, həm Samirriyə yaxındır. Kərbəlada da İmam Hüseyn əleyhissalam qardaşı Qəmər Münir İbəni Haşim Babül Həvaic Həzrəti Əbəlfəzl Əbbas. Yəni, bir-birinə yaxındır, amma yeganə tək tənha ərazi baxımından tək düşən kimdir? İmam Rıza. Ona görə qərib deyirlər. Yəni, tək məsumlardan kənar olduğuna görə İmam əleyhissalam o tustu kişiyə bir söz dedi. Elə o söz bizim də halımıza şamildir. Həzrət buyurdu ki, o mənim balam ki, sizin ərazinizdə, yerinizdə qəribcəsinə dəfn ediləcək. Əla, bil və agah ol,
bunu bilmeyenlere de çatdır. Femen zarefi zarehu fi gurbetihi. Her kim benim o balamı, o garip balamı o gurbetində ziyaret eləsə, ve huve ya'lem ennehu imamun ba'da abihi muftarazu ta'a min Allahi azze ve cel. Ve aqidesi de bu ola ki, atasından sonra, yani İmam Musa-i Kazım'dan sonra ile imam budur, Allah'ın emriyle onun boynunda imamlık hakkı var. Bunu dərk edə ve ziyaret edə. Kemen zavra Resulallah. Elə bil ki, Allah Resulü Peygamberi ziyaret edib. Yani onun qürbətində, ona görə əslində məcazi mənada, bəlkə də həqiqi təsvirdə o Allah, o yoxsulun, qəribin, miskinin qəlbindədir. Hətta o təmsildə varımızdır. Həzrəti Musa aleyhissalama Turi Sinada uca Rəbbimiz danışanda buyurdu ki, mən bugün sizə qonaq olaram. Bunu təmsildir, bəzən söyləyirlər, amma Allah cisim deyir ki, bizim kimi qonaq gələ, qonaq ola. Və Həzrəti Musa aleyhissalam tədarükünü görür, hazırlaşır, bir yoxsul miskin əl açır, köməkli eləyir, amma biraz laqeyd, diqqətsiz yanaşır. Və keçir, gün başa çatır, uca Rəbbimiz Həzrəti Musa aleyhissalama buyurur ki, mən əsl həqiqətdə sənə qonaq, o miskinin qəlbi ilə gəlmişdim. Yəni biz bəzən bir adamın o zahiri görkəminə görə elə bilərik ki, bu sadədir. Amma ola bilər ki, Allah dostu olsun. Elə onun qəlbini qırmaqla biz Allahın qəzəbini özümüzə yönəltmiş olarıq. Ona görə heç vaxtı insanları şəmatət etməyək, heç vaxtı onları aşağılamayaq. Onların danışığına, geyiminə, zahiri görkəminə görə onlara qiymət verməyək. İnsanın qəlbidir, əl-qəlb haramullah. Allah insanın o qəlbi ilə, o təmizliyi ilə, o böyüklüyü ilə insanı dəyərləndirər. O səbəbdən imam buyurdu ki, hər kəs onun qürbətində ziyarət etmiş olsa, elə bil ki, Peyğəmbəri ziyarət edib. İmam Rıza aleyhissalamın kəlamlarından bir söz deyib, sonra onun şəhadət məsələsinə toxunacağım. İmamın divanından da, imam həm də şeiriyyat, qəzəliyyata əlaqəsi olub, şeirləri var, yazarmış. Buyurur ki, bir gün Rəyyan ibn Sələd Besənədin mu'təbər, əsaslı, etibarlı bir sənədlə mərhum Şeyx Səduq əleyhi rəhmə nəql eləyir. Deyir, mötəbər bir sənədlə nəql eləyir ki, bir gün Məmun əleyhi lənə vəl əzab imamı məktub yazır. Fəkətəbə risalətən əizni və ənsihni yəbnə Rasulillah. Ey Peyğəmbərin balası! İstəyirəm məni nəsihət eləyəsən, mənə öyüd, nəsihət, ibrətli bir sözlər deyəsən. İmam əleyhissalam başlayır bu şeiri yazmağa ki, Naibun nasu kulluhum zamanən və mali zamani naibun sivana. Deyir, bütün insanlar zamanədən eyb axtarır, şikayəti zamanədən deyir, zamanın üzü qarı olsun, pis zamana gəldi, pis dövrə gəldi. Kimi dindirirsən, belə deyir də. Buyurur ki, Naibun nasu kulluhum zamanən. Bütün insanlar zamanı eybləndirir, nöqsanı zamanda görür, axtarır. Ve mali zamani naibun sivana. Amma bu zamanda bizim özümüzdən başqa bir eyb yoxdur. Elə eyb bizim özümüzdədir. Yəni zaman anlamı, gecə gündüz, saat vaxt anlamı nəyləndir? Günəşin çıxıb batması iladısa, günəş elə yaranan gündən şərqdən çıxır, harda batır? Qərbdə batır. Əgər zaman məfhumu bununladısa, bunda dəyişən bir şey yoxdur. Demək, dəyişən kimlərdir? İnsanlardır, insanın özüdür. Buyurur ki, Naibu zamanına
وَلْعِيبُ ف۪ينَا وَلَوْ نَتَقَ الزَّمَانُ بِنَا حَجَانَا deyir, zamanın danışma dili yoxdur deyə hamı neydir, elə deyir, ruzigardandır, zamandandır, bu dövrdəndir. Deyir, əgər Allah zamana dil versəydi, o bizimlə danışa bilsəydi, o bizə eyv və nöqsanların elə özümüzdə olduğunu bizə izah edərdi, xatırladardı. Amma çox əfsuslar olsun ki, İnsanlar öz eyblərini görmür. Görürsən, biri təpədən dırnağı eybin nöqsan içindədir, ha? O deyir, o yalancı elə bağırdı, o doğruçunun, belə bir məsəlimiz var səhv eləməsəm. Bəli, bağrı yarıldı və s. Bəzən insanlar bu gedişdən, bu taktikadan istifadə edir. Yəni, özü günahlı olu ola, eyibli, nöqsanlı olu ola, eyibsiz və günahsız insanın üstünə elə qartal təki şığıyır, sanki özünün heç bir günahı yox, heç bir nöqsanı yox. İmam Məmun əleyhillənə vəl əzaba ibrət təmsil olaraq bunu qeyd edir. Deyir, və innə zəibə yatruku ləhmə zəibin və yəkulu bağduna bağzən əyana. Bilmirəm, müşahidə eləyibsiz yoxsa yox, mənim öz şəxsi boş vaxtım olanda mən heyvanat aləmini bəzən sənədli filmlər, qısa metrajlı filmlər olur, onları çox izləyərəm. Çünki bəzən o vəhşi təbiətdə olan o əsrarəngizlər insan varlığına nələrisə ötürür, əslində vəfanımı, zülmümü, cəfanımı, hərə bir şey oradan götürə bilər də. Bəzən görürsən, öz sinifindən olanı, məsələn də, başqa bir aslan yırtıcı, məsələn, yaralayır. Onu müdafiə eləmə əvəzinə ətrafa yığışıb, hamı ona tamaşa eləyir. Bəzən özləri buynuzları ilə vurub, onu yem kimi ona qurban verir. Yəqin ki, bənzər oxşar kadrlar sizlərin də qarşınıza çıxıb. Amma bəzən tam əksi müşahidə olunur. İmam burada canavar xislətindən misal nümunə gətirir. Deyir ki, canavarda belə bir xüsusiyyət var. Və innə zəibə yatruku ləhmə zəibin. Canavar nə qədər ac olsa, şikar axtarsa, ov axtarsa belə. Qarşısına ölmüş canavar cəsədi, leşi çıxanda ondan imtina edir, yemir, özündəndir deyə. Halbuki acdır və özünə nə axtarır? Yem axtarır, şikar axtarır. İmam buyurur ki, وَاِنَّ الزِّئِبَ يَتْرُكُ لَحْمَ زِئِبٍ Canavar canavarlığı ilə şuursuz heyvan olmasına baxmayaraq, hissiyatı ilə öz sinifindən, öz növündəndir deyə İmtina edir, onu yemir, başqa ovun şikarın ardıca gedir. İmam buyurur, və yəkulu bağduna, bazın əyana. Amma biz insanlar, bəzilərimizi canavardan fərqli olaraq göz görəti aşkara bir-birimizi parçalayırıq, bir-birimizi yeyirik. Görürsən, birinin əlinə fürsət düşən kimi elə, da bunlar deməyə ehtiyac yoxdur, görə-görə. Həyatda bunların şahidi olmuşuq. Quran-ı Kerim qeybəti nəyə bənzədir? Hər kəs qeybət etsə, ölmüş qardaşını kəmən, yəkul ləhmə axihi maytətən, ölmüş qardaşının cəsədindən. Bilirsinizmi, niyə ölmüş deyir? Çünki ölmüş insan özünü nə edə bilmir? Müdafiə edə bilmir. Əgər o yurda yoxdur, son sözünü danışırsan, sözünü müdafiə edə bilmirsə, sən öz sözləri ilə deyəcəksən ona yaman da, artıq da, əlavə də, həm də ölü ona görə deyir ki, diri insanın, məsələn, bir yerindən ət qopsa, o zamanla bitişir, yerini alır. Amma ölü insanla bir şeyi qoparsan, təzədən yerini alandır. Qeybət də buna görə, əgər o orada yoxdur, sözünü müdafiə eləyə bilmirsə və xəbəri də olmur, sən onun abrını aparırsansa, elə bir ölmüş qardaşın ətini qoparırsan deyə, yeyirsən deyə, heç kim bu işi görməz. İmam əleyhissalam buyurur ki, وَيَاكُلُ بَعْضُنَا بَعْزَنْ اَيَانَا Amma biz bəzən
aşkara bir-birimizi neynirik? Yeyirik, qeybətini eləməklə, ya haqqında olmayan şeyləri danışmaqla. Və sonda imamın sözü ilə, elə şeiri ilə bitirim və şəhadətinə keçəm. Və imam məmuna bunları deyəndən sonra deyir, məmun, biləsən, innəkə fi dünya ləhamuddə. Bu günləri var, dövlət, səltənət, güc, struktur, qüvvə, idarə etmə, məmuriyyət, hakimiyyət, hamısı sənin əlindədir. Hətta xəzinəsinin açarını bir neçə nəfər daşıyardı, bir nəfər götürə bilməzdi ambar, xəzinə pulları, açarlarını, hələ içərlərdə nə qədərdir. İmam istəyir buna bir agahlıq verə. Deyir, məmun, İnnəkə fi dünya ləhamuddə. Sən bir dünyada yaşayırsan ki, bunun bir qədəri var, bir müddəti var, bir vaxtı var. Yəni bu sonsuz bir dünyadır. Yuqbəli fiha əməlül amil. Əma tərəl muftə mühitən biha. Bir şeyi unutma ki, bu dünyada kim xeyrül əməl eləsə ona o qalacaq. Bu dünyadan aparacağı şey xeyrül əməl olacaq. Əma tərə əl-muftə mühitən biha. Məmun, sən görmürsənmi ki, ölüm insanları necə əhatə eləyib, heç insanların gözləmədiyi, bilmədiyi vaxta bəzən görürsən ki, bir nəfərin, məsələn, gəlişinə hazırlaşırsan təmtəraqla, amma başqa bir hadisə baş verir. O qədər hadisələrin şahid olmuşuq. Yəslubu minha əməlül amil. Bir şeyi məmun yadında saxla ki, bu dünya bir dünyadır ki, çox arzu edənlərin arzusunu ürəyində qoyub. O qədər arzular belə eləyəcəm, məsələn, bunu eləyəcəm, onu eləyəcəm, amma arzular yarıda qalıb. Məmun, bil, bu dünyanın bir sonu var. Çox arzu eləyənlərin arzuları ürəyində qalıb. Tuaccilu zənbi bima təştəhi. Ürəyin istədiyi günaha tələsirsən, günah anında şücaətlənirsən, güclənirsən. Və təəməlü tövbə min qabil. Amma tövbəyə gələndə deyirsən, biraz sonra eləyərəm. Bu işi də eləyim, sonra tövbə eləyərəm, gələn il eləyərəm. Günahda şücaət göstərirsən, amma tövbəyə gələndə süslik və tənbəllik, kəsalət, səhlənkarlıq edirsən. Unutma, vəl-mubtu yəti əhləhu bağtətən, mazakə fi'lül hazimil aqil. Məmun, bunu unutma ki, ölüm əhlinə xəbərsiz və sürətlə gələr. Yəni, gözü açıb görürsən il getdi, 10 il getdi. Bəzən adətən bunu insan nə vaxtı fərqinə varır? O məktəb illəri dostlarla, sinif yoldaşlarla hər yerdə var da, dünyanın hər yerində 5 ildən bir, 10 ildən bir, 20 ildən bir. Bəzən görürsən deyir, bir 20 il idi biz bir-birimizi görmürdük. Məsələn, hərbi xidmətə oradan hansı ölkədə qalıb işləyib, orada cəmləşəndə ilk söz bu olur. Əgər 10 ildən də sonra, 20 ildən də sonra görüşəndə hamının ilk dediyi söz bu olur ki, vaxt necə tez gəldi getdi, illər necə tez gəldi. Yəni, bunun üçün akademik bilicə savada malik olmaq lazımdır da, bu sıradan bir, yəni insan məfkurəsinin, zehninin söylədiyi bir ifadədir. Öz-özümüzə deyirik ki, vaxt necə tez gəldi keçdi, illər necə sürətlə gəldi keçdi. Gözümüzü açdıq, gördük, uşaqlar böyüdü, nəvələr, nəticələr, bu illər necə sürətlə. İmam istəyir ona bəsirət versin, agahlıq versin ki, vətə buyurur, vəl-muvtu yəti əhləhu bağtətən. Məmun, bil və agah ol, ölüm əhlinə xəbərsiz gəlir, demir hazır ol, 50-də gələcəm, 70-də gələcəm, 75-də gələcəm. Xəbərsiz və anidən gəlir. Deyir, bunu dərk edən insan heç buna biganə yanaşarmı? Biganə qalarmı?
Necə olur? Həkimə gedirsən, Allah bütün xəstələrimizə acil şifa inayət eləsin. Həkim deyəndə biraz xoş xəbər olmayanda nə yuxun gəlir, nə yemək, nə övlad, nə ailə, hər şeydən əlin ayağın soyuyur. Elə ölüm haqqında düşünürsən. Həkim bir dəfə deyəndə o hala düşürsən, yarandığın gündən bu günə qədər imamlar, peyğəmbərlər, Allahlar nə qədər sənə Allahımız, məsum imamlarımız, peyğəmbərimiz kəlamlarında nə qədər bizə ölüm haqqında deyib, amma biz onun həqiqətinə varmırıq. Amma vardıq, varmadıq, bugün biz imam Rıza aleyhisselamın şəhadətini qeyd edirik. Dövrün zamanın imamı əgər şəhadət şərbətini içib uca Rəbbimizin məhzərinə qovuşubsa, bir gün o gündən sənin üçün də var, mənim üçün də var. Bildiyimiz kimi Məmun əleyhillənə vəl əzab israr elədi. İsrar elədi, imamı gətizdirdi. Çünki imam Mədinədə olanda onun fəaliyyəti və xidməti daha geniş idi. Amma gətirdi onu gözünün qabağında saxlaya ki, gəlib gedənləri neynəsin, kənarlaşdırsın və biraz da İslamın imam vasitəsilə fəaliyyət və təbliğatını dondursun. Gələnləri həbs etmə, imamın öz fəaliyyətlərinə. Amma bir şeyi söz gəlmişkən deyim, əlhamdülillah siz kəlam söz əhlisiz. Və illərlə də Allah öz şəxsimə deyirəm, boynuma minnət qoyub, təqribən 17 ildir ki, bu məsciddə yaxşı, pis bacardığımız qədər Allahın dinini təbliğ edirik, innən belə nə qədər edərik, qalarıq, qalmarıq, vallahu lalim. Amma və kəfə billahi şəhidə, Allahım şahiddir ki, mən bu 17 ilin ərzində çalışmışam Allahımın kəlamını, peyğəmbərlərimiz və məsumlarımızın kəlamlarını əldə etdiyim, başa düşdüyüm qədərini sizinlə bölüşəm, paylaşam. O az düşüncəmlə, az təfəkkürümlə əldə etdiklərimi sizlə də bölüşəm. Amma bir şeyi əldə edib və sizə söyləmək istəyirəm ki, doğrudan da Əhl-i Beyt əleyhimussalamların şəxsiyyəti və onların məclisləri, bu təziyə matəmlərini bənzətmək olar bir ətir qabına. Sən onu qırmaq istəyirsən, amma qıranda onun ətri biraz da... Axı, bu ətir qabında, ətirin ümumiyyətlə qabında özünün ətrinisi də var. Amma istəsən onu aradan aparıb qırasan, onun ətri biraz da çox yayılacaq. Biraz da ətrafı mənəviyyat qoxusu bürüyəcək. Yəni, bu günləri Məmun əleyhillənə vəl əzabın nə zəvvarı var. Adı da gələndə Allah lənət eləsin, 5-də artıq, 100-də artıq hamı deyir, canı dildən, ürəkdən. Amma ona zəhər verib qətlə yetirin, onu aradan aparmaq istəsə də. Amma Allah 14 əsirdir, 1400 ildir, aradan aparmaq istədiyini qəlblərdə görmüş, yaşadır. Və qiyamətə cəndə onları nə eləyəcək? Yaşadacaq. Məmun əleyhillənə vəl əzab Əbasəld-i Hərvəl Əbasəld bildiyimiz kimi imamın xadimi idi. Elə qəbr-i şərifi də gedənlər ziyarət eləyiblər. Deyir ki, Məmun İmam Rıza əleyhissəlama o məkkar, o hiləgərcəsinə imamı dəvət eləyəndə dedi, Yəbnə Rəsulillah Qad araftu ilməkə və fadləkə və zuhdəkə və varaəkə və ibadətəkə və əraəkə əhəq bil xilafə minni. Dedi ki, mən sənin elmindən xəbərdaram, alimsən. Çünki İmam Rıza əleyhissalama alim-u alim Muhammed deyərdilər. Ali Muhammedin alimi, hər imamın bir ləqəbi olur. Baqir elmləri yaran və s. Amma alim neçə ləqəbi olur? Zamini ahu,
İmam-ı Rəuf, mehriban imam, gedərsən qarşılayar elə bil qonağı, təki, əzli təki. Bir də o Bağdat alimlərinin bəhsi, Hristiyanlarla bəhsi, alim-i Ali Muhammed deyərdilər. Dedi ki, mən etiraf eləyirəm sənin elmüvə, sənin təzilətlüvə, sənin zövdlüvə, vərə, təhrikat, təqvana və sənin Allah'ın necə ibadət eləməyindən məlumatlıyam. Ərakə əhəqqə bil xilafə. Mən belə görürəm ki, sən bu xilafətə məndən daha layiqsən. İstəyirəm ki, sən xəlifə olasan, sən bu ümmətin başçısı olasan. İmam Rıza aleyhisselam buyurdu ki, Allah'a ibadətimdə az da olsa iftiharım var ki, Allah'a ibadət edirəm. Zöhdümdə dünyaya əlaqəm olmadığına görə, əgər mən bunu qəbul etmiş olsam, əslində qəbul etməyim mənim xeyrimə yox, mənim ziyanıma olar. Çünki məni bu cür tanıyan insanlar, deyə biz onu zahid kimi tanıyırdıq, amma elə bu da dünyaya mailin. İmam elmi imamətlə bilir bu məlun namərdin kəlimətü haqqin və yuradu bihəl batil. İmam Əli aleyhissalamın çox mühtəşəm bir kəlamı var. Deyir ki, dediyin söz düz sözdür, amma bundan batil məqsəd üçün istifadə edirsən. Məsələn, tutaq ki, pəhbəhlə səni qəbul eləyir, məsələn, qaldırır yuxarı, oradan üzə aşağı, baş üstə. Deyir, kəlimətü haqqin və yuradu bihəl batil. Dediyin söz düz sözdür, haqq sözdür. Yəni, mən elə elmdə də, fəzilətdə də, zöhddə də, təqvada da, ibadətdə də mən. Amma sənin bu haqq sözün arxasında batil məqsəd durur. Yəni, məni daha da ifşa eləmək, daha da aşağı indirmək. İmam əleyhissalam qəbul eləmir. Və hətta Məmun deyir, feynni qadrəyitu ən azilə nəfsi ənil xilafə və əcələhə ləkə və ubayəkə. Deyir, mən amma sən ki qəbul eləmirsən xilafəti, amma mən istəyirəm ki, bunu könüllü olaraq sənə buraxam xilafəti, sən qəbul eləyəsən və biz əhd peyman bağlayaq. İmam əleyhissalam qəbul eləmir çox dəfələrlə dedikdə, Məmun əleyhilləhnə buyurur, fəin ləm təqbəlil xilafə və ləm tuhib mübayəəti ləkə, fəkun vəliyyə əhdi li təkunə ləkəl xilafətu badi. Deyir, onda gəl belə bir sövdələşmə eləyək. Sən ki, xilafəti qəbul eləmirsən, sən mənə vəli əhdiliyimi, xilafətimi, xəlifəliyimi qəbul elə və elan elə və bu şəkildən sonra da xəlifə sən olasan. İmam əleyhissalam bunun məmunun məqsədini, hədəfini bilirdi deyə imam qəbul etmədikdə və bilirdi ki, onun şərrindən amanda qalmayacaq və əmin də deyildi deyə hədislərdə varımızdır ki, məmun əleyhilləhnə vəl əzabın bu israrları baş tutmadı və İmamın tərəfdarları və onu sevənlər günü-gündən artdıqca məmun da bunu qəbullana bilmədi və qərara gəldi ki, İmam Rıza əleyhissalamı şəhadətə yetirsin. Əbasəlt deyir ki, məmun əleyhillənə vəl əzab imamı ki dəvət eləmişdi qəsrinə, evdən çıxanda gedəndə Əbasəltə dedi ki, əgər mən qəsrdən çıxanda görsən, əbanı başıma atmışam, bil ki, artıq o məlum məni zəhərləyib və tədarik gör, doğmalara, yaxınlara xəbər ver. Yox, əgər adi həmşəki halda çıxaramsa, o zaman zəhərdən istifadə etməmiş kimi qəbul et. Əbasəlt deyir, İmam əleyhissalam öz əynini, paltarını əyninə geyinərək, libasını geyinərək evdən çıxır, məmun əleyhillənə vəl əzabın çağırışı ilə, təkidi ilə saraya gedir. Amma
Orada İmam Rıza aleyhisselama tarixdə bəziləri deyir nardan çəkilmiş şirə, bəzi yerlərdə də üzüm gəlib, hər ikisi var. Təbəqdə üzüm idi, İmam aleyhisselam ondan nuş eləməyəndə o məlun israrla dedi, mən bunu sənin üçün hazırlamışam. İmam dedi, olar mən bundan meyl eləməyim? Dedi, yox, ax, sən qonağımsan, gərək meyl eləyəsən. İsra 3 dəfə İmam aleyhisselam dedikdən sonra, amma onu qəbul eləyəndə və orada Məmun əleyhillənə vəl əzaba söyləyir ki, sən elə bildin ki, məni zəhərləməklə dini, İslamı aradan aparacaqsan, amma biz yaşayırıq, yaşayacaq və qiyamətə qədər Allah öz dinini yaşadacaq. Və hətta orada həmin o üzüm ki, bir salxım ki, zəhərli idi, İmam əleyhissalam 3 gilə 3 tane ondan götürdükdən sonra həmin o salxımı da özü ilə götürür. Bunun da bir mənası var, izah eləyəcəm, özü ilə götürür. Əbasəlt deyir, mən çox nicaran idim, narahat idim. O anda İmam əleyhissalam ta bilir ömrünün axırıdır, məmuna orada nifrin eləyir və kənarlaşır və qəsirdən çıxanda Əbasət görür ki, İmam əleyhissalam əbasını öz başına atıb. Bilir ki, artıq imamın son anları və şəhadətidir. Və özü ilə çıxanda, üzümün soruşanda, deyir, bəs bunu niyə götürmüsən, ya Seyyidi, ya Mövla? Deyir, adətən qəsirdə qonaq gedəndən sonra xidmətçilər ortada qalandan yeyərdilər. Bundan o xidmətçilər də yeyib zəhərlənmə olar deyə mən özümlə götürdüm ki, qabağımdan qalanı o xidmət eləyənlər götürüb zəhərlənməsin. İlmin, imamın elminə, imamətinə, əxlağına. Əbasət deyir, mən gəldim, İmam əleyhissalam dedi ki, 20 sal da mən dünyala vidalaşıram, deyir, qaflar bağlı. Deyir, bir onda gördüm ki, bir cavan, nurani bir cavan evdə zahir oldu. Dedim ki, axı qapı bağlıydı, sən necə oldu gəldin? Çünki imamın oğlu İmam Cavad, İmam Rızanın oğlu 7-də yazıblar. Ən çox yazan 9 yaşı var idi atası şəhadətə qovuşanda. Və Əbasəltə deyərdi ki, mənim gələnim olacaq, qəribəm, qürbətliyəm deyə İmam Cavad əleyhissalamı Əbasət görməmişdi. Amma İmam Rızanın dilindən Cavad, İmam Cavad əleyhissalam, İmam Muhammed Təqinin ki, eşitmişdi. Əbasət deyir, mən soruşdum, sən kimsən? Mən ənd, sən kimsən? Buyurdu, ənə hüccətullahi əleykə, ya Əbasət, mən Allahın hüccətiyəm. Və o anda söyləyir ki, mən İmam Rızanın oğluyam, gəlmişəm atamın dəfnində, təşri cənazəsində. O bəzən görərsən, can verən adam uzun uzadı. Mən bir neçə dəfə şahid olmuşam, yəqin ki, böyüklərim, axsaqqallar da şahid olar. Ya oğlu, ya qızı neçə saat can vermə çəkir, o gəlir bir əlindən tutur, bir bağırına, sanki o yolunu gözləmiş kimi anlamında belə bir şeylər və ondan sonra rahatlıqla ya biraz sonra tapşırır. İmam Rıza aleyhissalam o övladı neçə ildəki həsrətdə idilər, bağrına basır, oğlu İmam Cavad aleyhissalam buyurur, oğul Cavad ölürəm, üzvü qoy quru toprağa çox məlal ilə, deyərdi öz-özünə bu zəbanı hal ilə. İmam oğlu İmam Muhammed Təqə əleyhissalama buyurdu ki, öləndə gəl üzümü bar qibliyə döndər, oğlum Cavad, mənim axı səndən başqa bir kimsəm yox. Öləndə gəl üzümü bar qibliyə döndər,
Gedibdü tabı təvanım, oğul cavad, ölürəm. Oğlum, daha gözləməyə bir taqətim yox. Son anlarımdır, məni üzü qibliyə çevir deyə. Əbasət deyir, o an idi ki, artıq oğlu İmam Cavad əleyhissalam atasını qucaqlayır və əbasını artıq üzünə çəkəndə bildim ki, artıq İmam dünyasını dəyişib. Azamallahu əcrək, Allah mükafatını artırsın deyə mən ona söylədim. Və imamın vəsiyyəti idi ki, Əbasəltə deyərdi ki, bunu gizli saxlamayın, mənim şəhadət xəbərimi yayın ki, bilsinlər məni zəhər vasitəsi ilə məmun şəhadətə yetirdi. Allahdan diləyək, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların atalarına, analarına səbir versin. Allahdan diləyək, bütün şəhidlərimizi məsum imamlarımızla qiyamətdə, məhşərdə məhşur eləsin. Allahdan diləyək, Allah dünyada Əhl-i Beyt əleyhimussalamların ziyarətini, üqbada onların şəfaətini bizlərə nəsib eləsin. Allahdan diləyək, bu Muharrem səfər ayı ki, günləri bitdi, ömrümüzün axırıncı Muharrəmi səfəri qərar verməsin. Amin. Qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Amin. Xalqımızı, cəmiyyətimizi bir-birinə rəufu mehriban eləsin. Amin. Bizləri ailə, övlad yanında, dost, düşmən yanında başı aşağı xəcalətli eləməsin. Amin. Ailələrimizi bir-birinə mehriban eləsin. Ruzimizi bol, halal, minnətsiz eləsin. Amin. Zamanı imamı, ağamız imamı zamanın zuhurunda təcil eləsin. Amin. Bizlərin xəta və nöqsan günahlarımızı bağışlayaraq, o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar versin. Amin. Muhammed o Ali Muhammedə, üç uzalı Muhammedi sələbası zikr edək. Amin.